Ötən gün müğənni Nadir Qafarzadənin oğlu Loğmanın toyu olub. Məclis paytaxtın dəbdəbəli məkanlarının birində baş tutub. Qafarzadənin övladının toyu restoranın iki zalında keçirilib. Salonun birində Nadir Qafarzadənin ailə üzvləri, yaxınları, qohumları və dostları, digər zalda isə xüsusi olaraq sənətçinin həmkarları iştirak ediblər. Nadir karantin qaydaları səbəbiylə belə etdiyini bildirib. Show biznes əhli toyda vurt çatlasın edib, möhtəşəm oyunları ilə toya rəng qatıblar. Ümumilikdə 150 nəfər iştirak edib. Gecənin aparıcılığını əməkdar artist Elşən Cəbrailov edib. Məclisin əsas müğənnisi isə əməkdar artist Eltun Hüseynəliyev olub. Mən arzu edirəm ki, tezliklə sənə də dövlətin müstəfrat verəcək. Sən elə bilmə ki, sən diqqətdə deyirsən, yox, əstəfrullah, sən çox istəyirlər. Görürsən, hislərini nəsə danışdır, onu yenə heyə də qəbul edirlər, çünki sənə çox istəyirlər. Və sən yaxşı insansın, ona görə də burada baş verənlər o sənə yaşar işlədir, gözəl rəftarındır. Hamı gəlib ki, sənə olan istəyin, haqqının borcunu versin sənə. Sənin xoşluğun mübarək olsun, mən barışım. Söylə, ey sevgi, sən tək yar. Gecə isə maraqlı anlarla yadda qalıb, ən həyəcanlı məqam isə xalq artisti Röy Ayxanın səhnəyə çıxması olub. O, bir-birindən gözəl mahnıları ilə toya gələn iştirakçıları əyləndirməyi bacarıb. Qeyd edək ki, Loğman 4 ildir sevdiyi Əntiqə xanımla ailə həyatı qurub. Bir müddət əvvəl cütlüyün nişan mərasimi baş tutmuşdu. Allah xoşbəxt eləsin. Oyna, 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 oyna